Miqrasiya könüllüsü İctimai Birliyinin PR Məktəbi 2 layihəsi uğurla başa çatıb. Layihə qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi, Dövlət Miqrasiya Xidmətinin təşkilatçılığı ilə həyata keçirilib. 2 ay davam edən layihədə iştirak etmək üçün 219 gənc müraciət edib. 20 nəfər təlimlərdə iştirak hüququ qazanıb və ictimaiyyətlə əlaqələr, digital marketing, SMM istiqamətləri üzrə nəzəri, eləcə də praktiki biliklər əldə ediblər. Buna əlaqədar keçirilən mərasimdə bildirilib ki, gənclərin layihə çərçivəsində qazandığı biliklərin gələcək karyeralarına mühüm tövbə verəcək. İştirakçılara sertifikatlar təqdim edilib. İstəyimiz odur ki, bugün bizim məzun olduğumuz gənclərimiz gələcəkdə Azərbaycanın tanınmış bloggerlər olsunlar, tanınmış influencerlar olsunlar, sosial şəbəkələrdə aktivlikləri ilə seçilsinlər və sözsüz ki, bütün bunların hamısı Azərbaycanda keçirilən, Azərbaycanda həyata keçirilən çox iri layihələrin dünyaya çatdırılmasında bu gənclərimiz həm də bir vasitəçi olsunlar. Ölkəmizin tanınmış PR mütəxəssisləri bizə dərslər keçdi. Bu sahə üzrə PR kampaniyanın keçirilməsi, reklam kampaniyası və ümumiyyətlə PR strategiyası haqqında ətraflı məlumatlar bizə verildi. Təlimlərdə biz bir sıra təklifləri irəli sürdük. Şuşanın, Qarabağın tanınması ilə bağlı, xaricdə təbliğ olması ilə bağlı. Bundan əlavə təkcə Şuşa və Qarabağ mövzusu yox. Biz bir sıra daxili turizm mövzularına, təhsil mövzularına da toxunduq.